de təqva ki Allah Kur'an-ı Kerim'de buyurur ki innema inna ekremakum indallah etkakum. Sizin Allah yanınızda en değerleriniz təqvalı olanlarınızdır. İnsan dünya malıyla, var dövlətlə, geyimlə, maşınla, evlə bu kimi işler bəli dünya ziynətləridir. Ama Allah'ın karşısında, Allah'ın yanında en değerli olan insan təqvalı olandır. Ola bilər insanın varı dövləti pulu olmasın, ama Allah yanında onun məqamı üstün olsun. Ki Peygamber sələvatullah əleyh qiyamət günündən danışarkən ki insanları çəkindirir və insanlara tövsiyə eləyir ki gözəl əməl sahibləri olun və bir gün tezlikcən qiyamət günü sizə yaxınlaşacaq. Yahya ibn Aqil veya Uqeyl ki belə buyurur ki Hz. Ali aleyhisselam buyurdu ki innema axafum aleykum isnateyn. Size ey insanlar iki şeye göre korkuram. Birincisi budur ki ittiba-ül heva, öz hevai nefsüze tabi olmaqdan korkuram. Ki Kur'an-ı Kerim'de hevai nefsine tabi olup hidayet edici bir imama hüccete tabi olmadan yol gedən şəxsləri en zəlalətdə olan şəxslər adlandırır. Ki Qasas suresinin 51. ayəsində. Ve tuğlul əməl, çox arzular. İkinci budur ki, çox uzun uzadı arzular eləməkdən qorxuram. Niyə? Çünki fəəmmə ittiba'ul həva fəyəsuddu ənil həq. Həvai nəfsə tabi olmaq, insanı haq yoldan, düz yoldan, Allah'ın razı qaldığı işdən uzaqlaşdırar. Ve əmmə tuğlul əməl fəyənsəl axirə, fəyənsəl axirə. Ama çox uzun uzadı arzular eləmək, İnsana ahireti unutturar ki, elə biləcək, əbədi yaşayacaq. Hz. Peyğəmbər buyurur ki, üzr istəyirəm, Ən Mənsur İbni Əbi Yəhya İmam Sadiq əleyhissalamdan nəql eləyir və İmam Sadiq əleyhissalam da Hz. Peyğəmbərdən nəql eləyir ki, Sə'ədə Rasulullah əl-Münbər. Peyğəmbər bir gün minbərə çıxdı. Fətəğəyyərət vəcnətah vəltəməə ləvnəh. Ki Peyğəmbərin iki xətti, yəni yanaqları dəyişdi və rəngi tamamilə aradan getdi və rəngi başqa surətdə dəyişdi. Summa əqbələ ələnnas bevəzhi. Ki Peyğəmbərin yanaqları qızardı və rəngi dəyişdi və insanlara üz tutdu. Ve belə dedi ki, ya məşərəl müslimin, ey müsəlmanlar, inni innəma buistu ənə və sa'a kəhateyn. Mən ve qiyamət iki barmağın ki, summa zəmmə səbbabətəyn ki, iki barmağın işarə, şəhadət barmağı ilə böyük barmağın bir-birinə sıxdı. Dedi, mən beyset olunmuşam, Allah tərəfindən göndərilmişəm, mənlə qiyamətin baş verməsi bu iki barmağa bənzəyir. Biz heç vaxt bir-birimizdən ayrılmarıq. Sonra belə buyurdu. Ya məşərəl müslimin, ey müsəlmanlar, inna əfzələl huda, huda Muhammed. Ən gözəl hidayət, doğru yolda olmaq, Peyğəmbərin, yəni Muhammed sallallahu aleyhi və aleyhi və səlləm və əhl-i beytinin hidayətidir, huda. Muhammed yani onların yoluyla onların ardınca gitmektir. Ve hayrul hadis kitabullah ve şerrul umur muhtesatiha. En güzel hadis Allah'ın kitabıdır. Allah'ın kitabından danışasan ve peygamber ve onun ehli beytinin yoluyla gedesen. Çünkü peygamber bizim aramızda iki büyük ağır emanet koyup ki bunlar heç vaxt birbirinden ayrılmazlar. Ve şerrul umur en pis işte muhtesatiha. Allah'ın kitabının yeniliği. Bu manada ki, yani dinde olmayan muhtesattan məqsəd ki, o şey ki, la əslə ləhu fiddin. Dinde olmayan şeyleri dine getirip ve Peygamberden sonra onları
dinə yapışdırır və peyğəmbərin adına yapışdırmaq deməkdir. Ən pis iş, yəni bidətdir. Çünki ən gözəl iş peyğəmbər və onun əhlibeytinin arxasıca gedib Allahın dinin kitabın onlar daha doğru və dəqiq surətdə bizə çatdırıblar. Hazreti Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem buyurur ki, ey insanlar, ene ve sa'aka hateyn. Mən ve kıyamet bu iki parmağa benzeyir ki, tez gelecek. Allah Kur'an-ı Kerim'de buyurur ki, innema ilmuha indellah. Onun ilmi, kıyametin ilmi Allah'ın yanındadır. La yücelliha li vaktiha illa huve. Ki onun vaxtını yalnız Allah bilir. La te'tikum İlla bəğdədən, sizə nədir bəğdədən, yəni müfaciətən, tez gözləmədiyiniz halda o qiyamət baş verə bilər. Həmsinin İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifin zuhuru haqqında ki, zuhuru nə vaxt olacaq? Həzrət Peyğəmbər buyurur ki, la yəhdikum illa bəğdədən ki, müfaciətən. Bir anda göz qırpımında da belə onun zuhuru baş verə bilər. Hz. Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem biz üçün gözəl örnəkdir. Qur'an-ı Kerim deyir ki, siz üçün gözəl örnək və gözəl əxlaq onda var. İnsan əgər dünya və axirət xoşbəxtliyin əldə eləmək istəyirsə, gərək Peyğəmbərə baxaq və Peyğəmbərin bizə nümunə olaraq qoyub getdiyi Əhl-i Beyt əleyhimussəlama baxaq. Sufyan-ı Səvri ki, İmam Sadiq əleyhissəlamın yanına daxil olur və belə buyurur ki, Yəbnə Rəsulillə, avsini, ey Peyğəmbərin övladı, mənə vəsiyyət elə, mənə tövsiyə elə, mən necə yaşayayım? Fəqaləli, ya Sufyan, la muruvvətə lil kəzub, yalancı olma, yalancı olan şəxsin dəyəri, qiyməti, mürüvvəti olmaz. وَلَا أَخٌ لِلْمَلُوكِ وَلَا رَاحَةَ لِلْحَسُودِ Həsəd, paxıl insanın rahatçılığı olmaz. İmam Sadiq əleyhissəlama Sufyan-ı Səvri deyir ki, Yəbnə Rəsulillah, mənə daha çox vəsiyyət elə, tövsiyə elə. İmam əleyhissəlam buyurur ki, Yəbnə Rəsulillah, zidni, ey Peyğəmbərin övladı, daha artır mənə tövsiyə elə. İmam Sadiq əleyhissalam buyurur ki, Ya Sufyan, sig billah, təkun müminən. Allaha güvənliyi, bağlılığı artır, mümin olarsan. Allahın istədiyi kimi bəndə olarsan. Varzı bima qasəməllahu ləkə, təkun qəniyyən. Allahın sənə böldüyü, göndərdiyi hər bir ruziyə razı ol ki, nə olasan, təkun qəniyyən. Sən gani varlı olarsın. Ve ahsen mucavirete men cavertehu tekun musellemen. Komşu ki o şəxslə ki qonşuluq eləyirsən, yoldaşlıq eləyirsən, onunla gözəl yoldaşlıq elə. Ve ahsen mucavirete men cavertehu. Gözəl yoldaşlıq elə, qonşuluq elə ki tekun musellemen, sən amanda olarsan. Ve la tashib bil facir feyuallimuke min fucurih. Facir şəxsinə dostluq eləmə, yaxınlıq eləmə ki, onun pis əməli, fucuru, elədiyi pis işlər sənə də keçər və sənə bu pis işlərindən öcədə. Və şavir fi əmrikəllezine yaxşavunəllə əzzə və cəl. Dostluq elə, yoldaşlıq elə o şəxslərlə ki, onlar sənə nədir, yaxşı işlər öcədəcəklər və onlar yaxşavunəllə, Allahdan qorxurlar. Qultu yəbnə Rəsulillah zidni. Sufyan deyir ki, Sufyan-ı Səvri deyir ki, mən İmam Sadiqə dedim ki, daha çox mənə tövsiyə elə gözəl sözlərindən deyir yəbnə Rəsulillah. İmam Əleyhisselam buyurdu ki, ya Sufyan, mən əradə izzən bila əşirətin və ğinən bila malin, kim əgər izzət və cəlal istəyirsə, əşirəsiz, yəni tayfasız, qohum əqrəbasız, yəni tək surətdə Allahdan böyük izzət və cəlal istəyirsə, və ğinən bilə malin, mal dövlətsiz varlı olmaq istəyirsə, və heybətən bilə sultanın, başçı sultan olmadan, sərkərdə olmadan heybət istəyirsə, ki heybət başçılara xüsusən çox vaxt aid olan bir şeydir,
فَلْيَنْتَقِلْ مِنْ زِلِّ مَعْسِيَةِ اللّٰهِ اِلَى عِزِّ تَاَتِ Allah'a günah eləməkdən çəkilsin, Allah'a ibadət eləməyə başlasın, məşğul olsun. Əgər insan varlı olmaq istəyirsə, izzət sahibi olmaq istəyirsə, heybət sahibi olmaq istəyirsə, gözəl yaşamaq istəyirsə, İmam Əleyhisselam buyurur ki, gərək Allah'a günah eləməsin, Allah'a qarşı çıxmaqdan çəkinsin və Allah'a itaat eləməklə məşğul olsun. Fəqultu yəbnə Rəsulillah, ziddini. Fəqalə li ya Sufyan, əmərəni validi əleyhisselam besəlasin və nəhani ənsəlas. Sufyan-ı Səvri deyir, mən İmam Sadıq əleyhisselama dedim ki, yəbnə Rəsulillah, mənə daha çox vəsiyyət elə, tövsiyə elə. Və İmam əleyhisselam buyurdu ki, ya Sufyan, atam mənə üç şeyi qadağan eləyib və üç şeyi əmr eləyib. Və deyib ki, ya bunay, mən yəshib sahibə su, la yusləm. Kim pis əxlaq sahibi biri ilə dostluq eləyərsə, amanda qalmaz. Çünki onunla dostluq eləsə, o pis işlə məşğul olanda bunu da ittiham eləyəcəklər. Qur'an-ı Kerimdə Allah pis dostların haqqında danışarkən, deyir ki, qiyamət günündə əl-əxillə yevmə izin bəzuhum li bəzin əduvun illəl muttəqim. Qiyamət günündə bəzi qardaşlar, bəzi dostlar, o dostlar ki, dünya həyatında pis işlərlə, içki içməklə, günah eləməklə məşğul olublar və bir-birindən dost olublar, onlar qiyamət günündə bir-birinə düşmən olacaqlar. Əl-əxillə yevmə izin bəzuhum li bəzin əduvun illəl muttəqin. Təqvalılardan başqa Allah Qur'an-ı Kerimdə dəfələrlə insanı təqva olmağa çağırır. Təqvalılardan başqa. Təqvalılar bu dünyada Allaha xatir dost idilər, qardaş idilər və qiyamət günündə Allaha xatir dost və qardaş olub və cənnətdə də birlikdə olacaqlar. Ya veylətə leytəni ləm ətəxiz filanən xəlilən ləqəd əzəlləni əni zikr bədə izcaəni. Ki Qur'an-ı Kerimdə Allah buyurur ki, dünyada o bəzilər ki, bir-birinə qardaş idilər, dost idilər, pis əməl sahibi idilər, onlar qiyamət gündə deyəcəklər ki, ya veylətə leytəni ləm ətəxiz filanən xəlilən. Ey kaş mən filan şəxsi dost tutmadım. Niyə dost tutmazdım? Ləqəd əzəlləni əni zikr bədə izcaəni. Allahın Qur'anından, dinindən, zikrindən məni azdırdı. Çünki Qur'an, zikr açıq aşkar mənə gəlmişdi, amma o dostum imkan vermədi ki, mən Allaha itaat eləyəm, Allaha ibadət eləyəm, o zikrlə, o Qur'anla məşğul olam. Əzizlər, Peyğəmbər və Əhl-i Beytindən gözəl nümunə yoxdur bu dünyada. İnsan əgər dost tapmaq istəyirsə, özünə gərək Peyğəmbər Əhl-i Beytinin məhəbbəti ilə yaşayan şəxslər kimi nədir? Özünə dost tuta. İmam Sadiq əleyhissalam, İmam Baqir əleyhissalama, üzr istəyirəm, İmam Baqir əleyhissalam, İmam Sadiq əleyhissalama buyurur ki, Ya bunay, mən yəshib sahibə su, la yusləm. İmam Sadiq əleyhissalam, Sufyan-ı Səvriyə deyir ki, atam mənə buyurdu ki, ey mənim oğlum, kim pis əməl sahibi ilə dostluq eləyərsə, amanda qalmaz. Və mən yədxul mədxələ su, yüttəhəm. Kim pis yerlərə daxil olarsa, möminə, təqvaliyə, Allah bəndəsinə layiq olmayan yerlərə daxil olarsa, mədxələ su, pis olan məkanlara daxil olarsa, yüttəhəm, ittiham olunar. Bu mənada ki, hətta pis əməl sahibi olmasa da belə ora daxil olduğuna görə, o da ittiham olar. Və mən la yəmlik lisanəhu yəndəm. Kim öz dilin qorumasa, həqiqətən də insanın qiyamət günündə sorğu sual olunan üzvlərindən biri də nədir? Dilidir. Həqiqətən o dillə insan necə danışıb, necə sözlər deyib, dostu ilə, qonşusu ilə necə danışıb belə. Və mən la yəmlik lisanə, kim öz dilin qorumasa yəndən peşman olar. Summə ənşədəni fəqalə əleyhissalam. İmam Sadiq əleyhissalam buyurur ki, atam mənə bir şeir oxudu və mənə dedi ki, əvvəd lisanəkə qavləl xeyr, tuhəzzu bihi. Dili, ey mənim oğlum, dili
gözəl sözlər deməyə örgəşdir tuhəzzü bihi ki, o gözəl sözlərlə, o dilin yaxşı danışması ilə sən həzz alarsan, rahat olarsan. İnnəl lisanə lima avvədə diyə atad. Dil əgər nəyə örgəşərsə, elə onunla da gedəcək. Əgər gözəl sözlər danışmağa örgəşərsə, onunla davam edəcək. Pis işlər danışmağa örgəşərsə, onunla da davam edəcək. Muvakkil betəqazi ma sənən tələh fil xeyri və şərri fənzur keyfə tətad. Sənin qabağında bir dənə xeyir var, bir dənə şər var. Pis işlər var və yaxşı işlər var və sən onlarla necə örgəşirsənsə, o cür özü örgəşdir. Ya pis işə getməlisən, ya da yaxşı işə davam eləməlisən. Əziz və dəyərli izləyicilərimiz, Allah bizi dünya və axirətdə ilahi hüccətlərdən Əhl-i Beyt əleyhissəlamdan ayrı salması. Təfsir-i Qummidə bir ayənin təfsirində ayə bundan ibarətdir ki, İbrahim surəsi 5-ci ayə ayənin təvilinə, mənasına baxanda burada Allahın sonuncu hüccəti İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifə işarə və وَلَقَدْ اَرْسَلْنَا مُوسَى بِآيَاتِنَا اَنْ اَخْرِجْ قَوْمَكَ مِنَ الظُّلُمَاتِ اِلَى النُّورِ Biz Musanı öz qovmuna göndərdik, öz nişanələrimizlə, ayələrimizlə ki, nədir? Öz qovmu zülmətdən nura dəvət elə. وَزَكِّرْهُمْ بِعَيَّامِ اللّٰهِ Ki, öz qovmu Allahın günlərin xatırlar. Əzizlər, Allahın günlərindən məqsəd nədir? Əl-əyyamu səlasətun, əyyamullah səlasətun. Rivayətlərdə var ki, Allahın günləri ki, Allah Musa Peyğəmbərə deyir ki, öz qovmuna Allahın günlərin xatırlat ki, o günlərdə Allah onlara sorğu sual eləyəcək. O əyyamullah səlasə. Allahın günləri üç dənədir. Yəvmul qaim sələvatullah əleyh. Ki, birincisi, Həzrəti Qaimin Allahın sonuncu hüccətinin zuhur elədiyi gündür və bütün Peyğəmbərlər onun vədəsin, onun zuhur eləyəcəyi vədəsin verməyə gəlmişlər və Həzrəti Peyğəmbər də, Həzrəti Əli də və İmam Həsən, İmam Hüseyn əleyhissəlam da və İmam Zamana qədər bütün imamlar onun zuhuru haqqında, qeybə çəkilməsi haqqında danışıblar. Birinci gün ki, Allahın günü adlanır, İmam Zamanın zuhur elədiyi gündür. Niyə? Çünki liyuz hirəh vələ dini kullih vələv kərihəli kafirun. Allah həmin günündə öz dinin bütün məşariqül ərz və məğaribə, yer üzərinin məşriqdən məğribə öz dinin yayacaq və öz dinin kamilləşdirəcək və o da İmam Zamanın vasitəsi ilə olacaq. Hətta Müfəzzəli ibn Ömər İmam Sadiq əleyhissəlamdan soruşur ki, liyuz hirəh vələ dini kullih, Allah öz dinin tamam şəkildə insanlara zahir eləyəcək, bəs Peyğəmbər bu dini tamam şəkildə insanlara zahir eləməmişdimi? İmam Sadiq əleyhissəlam buyurur ki, xeyr, əgər Peyğəmbər Allahın dinin bütöv şəkildə dünyaya çatdıra bilsəydi, tam şəkildə onu izhar eləyə bilsəydi, dünkü gündə Yahudi, Xristiyan, Məcusi və digər firqələrdən İslamdan başqa dinlərdə olan şəxslər olmazdı. Bu ayə Allahın sonuncu hüccəti haqqında nazil olub ki, Allah onun vasitəsi ilə bütün dünyaya öz dinin yayacaq. Hətta rivayət var ki, Allahın sonuncu hüccəti zuhur eləyən zaman yer üzərində hamı Allaha ibadət edəcək. Allahdan başqasına ibadət edən bir nəfər belə tapılmayacaq. Allahın günlərindən məqsəd birinci Həzrəti İmam Zamanı zuhur elədiyi gündür. Və yəvmul mout, ölüm günüdür, insan öldüyü gün. Həqiqətən də o ilk qəbrə qoyulduğu gün ki, insandan sorğu sual olunur, əməllərinin cavabı, qəbr əzabı, mələklərin gəlməsi, bu da Allahın günlərindəndir. Və yəvmul qiyamə və biri də qiyamət günü ki, qiyamət günü ən böyük gündür və insanların Allah qarşısında öz əməllərinin xeyir və şər mükafatının aldıqları gündür. Allahın verə izzəti cəlalına bizi bu üç gündə öz hüccətinin razılığından ayrı salmasın. Həqiqətən də
ki, Allahın əgər höcəti ki, la təxlu zamanın min höcə, heç bir zaman höcətsiz olmaz, əgər höcət olmasa, yer üzəri bir an belə qalmaz, Allahın razılığı ilahi höcətin razılığıdır, yəni imamın razılığıdır və bugünkü gündə Allahın sonuncu höcəti İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərif mövcuddur və bizi də Allah onun xalis şiyələrindən qərar versin. İmam Sadiq əleyhissalam buyurur ki, İnna nərcu ma yərcunnas. İnsanlar nə ümid edirsə, nə istəyirsə biz də onu istəyirik. Və inna nərcu ləv ləm yəbqə minəd dünya illə yəvmun vahid, sayətulu zalikəl yəvm hətta yəkunu ma tərcu hazbil ümmə. Biz ümid edirik, istəyirik ki, Allahdan əgər dünyanın sonuna bir gün qalsa belə, Allah o günü o qədər uzatsın ki, Allahın xilaskarı ki, bütün məzhəblərin əqidəsi budur ki, dünya belə bitməyəcək, sonunda bir dənə xilaskar gələcək. O xilaskar da bizim əqidəmiz əsasən Allahın 13-cü höcəti İmam Zamandır. Allahdan istəyirik ki, bir gün qalsa belə, Allah o günü o qədər uzatsın ki, hətta bu ümmətin, bu insanların ümid elədiyi, istədiyi şeyi baş tutsun. O da nədir? Sonuncu höcətin, xilaskarın gəlməsidir. Və qəblə zalik fitnətun, şarru fitnə. Ki, İmam əleyhissalam bu ki, bu zuhurdan qabaq elə bir fitnə olacaq ki, özdə ən şər fitnədir. Yumsir rəcul mu'minən və yusbih kafirən. Kişi, gecə, bəndə, mümin yatacaq və hatır halda gözün açıqlar. Ən müsibətlisi budur. Allah andı verə izzəti zəlalına ən ayrı salmasın. Dəyərli izləyicilərimiz, və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Adın əbəl fəzdətlərə dəvadir Mərizi eşqə türbətin şəfadir Gözəl məzarın görnə basəfadir Fəda olum sən təcdilavərəm Səfa verib adın ürəklərəm Səfa sənindir, vəfa sənindir